Hamınızı xoş gördük bu əziz günə. Hörmətli millətvəkilləri, xoş gəlmişsiniz. Gəldi. Əziz dostlar, gözəl bir gündür. Adım mənim deyil, söylüqdür. Amma içimizdə bir od var, o qoymaz bizə. Mən iki üç dənə şeirdən parça deyib sözü bitirəcəm. Afrində olan hərəkat inşallah Mosulda bitər. Onda daha büyük bir zəfər bayramı qeyd edəyəm. Bizim arzumuz, fikrimiz odur. Və inanırıq ki, Türk ordusu, ümumiyyətçiləri o qələbəni qazanacaqlar. Və bir günləri mənim deməyim odur ki, ölməz Nazim Hikmətin belə bir şeirindən bir iki sözü demək istəyirəm. Nazim Hikmət deyir ki, düşməsin bizimlə yola, evindəki çocuklarının göz yaşlarını ağır bir zəncir kimi boynunda daşıyanı. Yəni bu Türkün müharibəsi savaşı ilə bir savaşdı ki, orada evində inşət çocuğunu, ailəsini düşünürsə, o heç Türk də deyil və o savaşa da qatılmaz. Bunu Nazım Hikmətdir. Və bir də deyir ki, şəhidlərimizin çiyninə qalxaraq yüksəliyoruz. Vaxtımızı qolları bastırmamaq. İndi bu Afrin əməliyyatında da, bütün əməliyyatlarda da verdiyiniz şəhidlər bizi çiyinlərində qalxır. Əziz dostlar, bir dənə də bəl şiir deyirəm, əssalam, bir cəhətən şiir həvəsi yoxdur. Bir kimsəyə eğilməz turanlarız, canımızla, kanımızla düşməniyik.